İmplant dişlərə zəmanət məsələsində biraz fərdi yanaşma var. Yəni zəmanətin verilməsi üçün burada faktik olaraq implantasiya aparılan şəxsin müayinəsi çox vacib məsələlərdəndir. Bərbaşdan söyləyim ki, implantlar özləri çox yaxşı materiallardır. Yəni bunlar orqanizmə kimyəvi baxımdan heç bir zərər vermir, heç bir zərərli təsiri yoxdur. İmplantlar çox sərt materialdandır, əyilmir, sınmır və s. Təsirlərə məruz qalmır. Yalnız bütün bu məsələlər əgər baş verə biləcək hər hansı bir xoşagəlməz hallar varsa, bunlar yalnız orqanizmlə bağlı olur. Orqanizmin sağlamlıq dərəcəsi ilə, çənə sümüyünün vəziyyəti ilə, dişlər hazırlandıqdan sonra hər bir insanın o dişlərə qulluq səviyyəsi ilə və s. Faktorlardan asılıdır. Yəni, bütün bu faktorlar nəzərə alınmaqla implantlara təbii ki, zəmanətlər verilə bilər. Bu zəmanətlər sırf fərdi olaraq hər bir şəxsə aid formada aparılır və şəxslə razılaşdırılır.